zara gelmişik. İki bina bir Allah şahidi ki bilir ki burada ne hokkalar çıxırır. O bina burcu bizi bunların elinden. Sizden bir dərəcə xahiş edir ki, mən bu uşağın günahı nədir ki? Uşağın günahı nədir ki? O söyüşləri görür, o ahlası geyinirlər görür. Bu nə deməkdir? Kimə dərdimizi deyək? Kim bilər ki bizim dərdimizi? Kimə müraciət edək? Biz bilək. Ailəsi ilə birlikdə Şirvan şəhəri sürücülük məktəbinin yataqxanasında yaşayan Batişi Vitali Vladimir binalarına yeni köçürülən adamların hərəkətlərindən, icra hakimiyyətinin isə bu hərəkətlərə göz yummasından şikayətçidir. O bildirir ki, uşaqların gözü qarşısında dava edən, söyüşsəyən, yüngül həyat tərzi keçirən bu adamlar təcili bu binadan köçürülməlidir. Çox sayda az yaşlı uşaq tərbiyə edən atanı başa düşürük. Ümid edirik ki, problem öz həllini tapacaq. Canan Prezident İlham Əliyev canablarına. Canan Prezident, sizlə xahiş edirəm Şirvan şəhərinin Sürücülük Məktəbi yataqxanasından. Batişi Vitali Vladimir. Biz üçün burada yaşamaq mümkündür. Qabaqda yaxşı idi, qaçqınlar qalanda yaxşı idi. İndi tam başqa cürdür. Gətirib 3-cü mətəbə adamı köçürdülər. İçirlər, ağzına qələm danışırlar, söyüşlə, axlaqsız geyinirlər. Bura olub bardaq. Bura baxan yoxdur. Polisə deyir, polis deyir, icra hakimiyyətidir deyə ərizə yazın çıxartsınlar. Ərizə yazın icra hakimiyyətinə müraciət edirəm, baxan yoxdur. İndi bir gün təzəlicə də məktub vermiş, yenə də məktub vermişəm. 15 nəfər qol çəkib, yenə də vermişik icra başçısına. Məsələn, qabaq Ceyhun dedi, sözümüzü deyə bilirdi, Ceyhun müəllimə sözümüzü deyə bilirdi. O da verib də şəkil müdürü. İndi onu axarsın ki, şəkil müdürü dedi, bu birinci yumsun, ikinci yumsun. Daha önce biz zara gəlmişik. İki bina bir Allah şahidi ki, bilir ki, burada nə hokkalar çıxırır. O bina burcu bizi bunların əlindən. Sizdən bir dərəcə xahiş edir ki, mən bu uşağın günahı nədir ki? Uşağın günahı nədir ki? O söyüşləri görür, o ahlası geyinirlər görür. Bu nə deməkdir? Kimə dərdimizi deyək? Kim bilər ki bizim dərdimizi? Kimə müraciət edək? Biz bilək. Sizdən bir dərəcə xahiş edirəm ki, bir gün, iki gündə xahiş edirəm ki, bura nəzərdə tutulsun, bu adamları buradan çıxartsınlar. Dağıtsınlar bu üçüncü mərtəbə. Üçüncü mərtəbə qəti bardaqdır. Baxan yoxdur. O qədər zəng eləmişik ki, o qədər 102 zəng eləmişik, 102-ni də bezdirmişik. O nə qədər biz zəng eləmək olar, nə qədər zəng eləmək ki, burada belə hərəkətlər olur, burada belə olur. Fəhə nə qədər bu şikayət eləmək olar ki, biz? Xahiş edirəm, canan prezident, sizə xahiş edirəm, köməkliyini göstərəm. Bizim icra başımız pis adamdır. İlqar Abbasov pis adamdır. Yaxşı icra başçısıdır. Dostlar, hər icra başçısı sözümüz çatmır, deyib çatmır. Gelib bizim dəyərinə gelib məktubunuz zarfımız ona heç çatmır. Ona gelib deyə heç çatmır ki, bu tədbir görmür. Belə şey olsa, icra başçısı tədbir görər. Amma görünmür. Sizə böyük dərəcə xahiş ilə bizə köməkli göstərirsiniz. Bugün bezmişim, uşaqlar niyə görə söhüş qalmalıdır ki, eşitməlidir, ağızdan gələn eşitməli danısın. Uşağın nə günahı var ki, onlar eşitməlidir. Sizə xahiş olur ki, buna tədbir görəsiniz. Sürə çıxmaq olmur, necə söhüşlər həddindən artıq pis dərəcədə. Qadın, qız, uşaq, körpə uşaqlar var, 15 yaşın var, bütün söhüşlər buraya gələndən bilirəm. İki nəfər bir-birinə savaşır, bir-birinin üzünü söylər, cəmatı söylər, bu nədir dərəcəli, belə əxlaqsızlıq, tərbiyəsizliyi gedir. Sürə çıxa bilmirik, dostlarımızın üzünə baxamırıq. Necə deyim, bizə çöldə necə deyim, pis yüzünə baxırlar ki, o binada nələr olur. Hamı bizdən soruşur, necə deyim ki, bu birisə binanın uşaqları bizə deyir ki, oradakı binalardan nə söz söhbət idi, nə olub? Allah haqqı başımızı çölə çıxardan mürük. Quran onunla olsun, çölə çıxardan mürük. Niyə? Bunların üzündən söhüş söhürlər, aksesatı geyinirlər, yaman günə qoyurlar şey buranı. Bu uşaqlar həddindən artıq biz bir abı olmuş olduk. Buyurdu. Həyətə çıxa bilmirik, dostlarımızla oynaya bilmirik, həyətə çıxanda da biabur olduq. Hamı bizdən soruşur, orada nə olur, niyə belə olur, hamı soruşur bizə, dostlarımız. Ona görə də biz həyətə çıxa bilmirik. O boyda qadınlar, hadisələr işləyirlər, uşaq, körpə heç bilmirlər, qadın, yaşlı heç bilmirlər, ağzına gələn sözlər danışırlar.